Mərkəzi Bank pul siyasəti strategiyasını təkmilləşdirmək niyyətindədir. Bu barədə Mərkəzi Bankın pul siyasəti departamentinin direktoru Azər Ələsgərov açıqlama verib. Onun sözlərinə görə, qurum öz siyasətində tədricən inflyasiyanın hədəflənməsi rejiminə keçməyi planlaşdırır. Artıq bu istiqamətdə ilk addımlar da atılıb. İnflyasiya hədəflənməsi rejiminə keçid çərçivəsində daha çevik məzənnə rejiminə tədrici keçid nəzərdə tutulur. Digər tərəfdən maliyyə bazarlarının dərinləşdirilməsi bundan sonra da təşkil olunur da, eyni zamanda mərkəzi bankın texniki potensialının yüksəlməsi istiqamətində tədbirlər davam etdiriləcəkdir. Cari inkişaf dövründə dollara bağlılıq rejimindən səbət rejiminə keçməsi üzən məzənnə rejiminə keçid istiqamətində atılmış ilkin addım kimi qiymətləndirilə bilər.